Hamıya salam. Sıfırdan Alman dil dərslərinə davam edirik. 6-cı dərsə xoş gəldiniz. Bu dərs siz Alman dilində 1-dən 12-yə qədər saymağı öyrənəcəksiniz və Alman dilində saat neçədir sualını soruşa biləcəksiniz. İlk öncə bir sözünü öyrənək. Bir. Bir Almanca olacaq. Eins. Baxın, bu iki hərf birləşməsini biz ay kimi oxuyuruq. Siz deyin. Eins. Əla. İki Almanca olacaq. Zwei. Zwei. Birinci hərfi bizdə məsələn C-yə yaxın səs kimi oxuyuruq. İkinci hərfi biz V kimi oxuyuruq. Bu iki hərf birləşməsini bəs necə oxuyuruq? Ay kimi. Bəli. 2 bizdə olacaq. Zwei. Zwei. Siz deyin. Zwei. Əla. 3. 3 Almanca olacaq. Drei. Drei. İndi Avstriyada olsanız bunu dry kimi deyə bilərsiniz. R-ını elə R kimi oxuyurlar. Düz Almaniyanın cənubuna getdikcə də bu hərfi biz R kimi oxuyuruq. Yəni R-ya yaxın səs kimidir. Amma normalda məsəl üçün Hochdeutschda bu bizdə R-ya yaxın səs kimi olur. Ona görə üçü almanlar belə deyir. Drei. Drei. Siz deyin. 3 necə olacaq? Drei. Əla. İndi 1, 2, 3 deyin. 1, 2, 3. Devam edək. 4. 4 bizdə olacaq. Fia. Fia. Burada birinci hərfi biz F kimi oxuyuruq. Burada E-yanı tez deyəndə bizdə belə olacaq. Fia. Fia. Yadınızdadsa biz keçmişdik. E-ya sözü. E-ya o deməkdir. Yəni kişi haqqında danışan, yəni oğlan, kişi, yəni kişi cinsi isimlərini əvəz edəndə biz istifadə edirdik. E-ya. Və burada 4 də bizdə olacaq. Fia. Fia. 4. Necə olacaq? Fia. 5. 5 çox asandır. Elə nətər yazılır, elə də oxunur. Siz deyin. 5. 5. Əla. 6. 6 bizdə olacaq. 6. Baxın, bu hərfdən sonra sait gələndə biz bunu Z kimi oxuyuruq. Sonra bu 3 hərfə baxarıq. Baxın, bu CH-nı biz normalda X-ya yaxın səs kimi oxuyuruq. Amma CHS hərfi olanda, yəni bu 3 hərflər bir yerdə olanda bu iki hərfi K səsi kimi oxuyuruq. Ona görə bizdə olur Zex. Zex. İndi siz deyin 6 Almanca necə olacaq? Zex. 7-yə keçək. 7 çox asandır. 7. 7. Siz deyin 7 necə olacaq? 7. Baxın, burada demişdim, bizdə sait gəldiyi üçün biz bunu Z kimi oxuyuruq. Bu iki hərf birləşməsini biz İ kimi oxuyuruq. Sonda E-ni gələndə feillərdə keçmişdik. Bizdə elə bir E-ni atmaq kimi olur. Yəni orada o E-ni aydın biz tələffüz etmirik. Ona görə bizdə belə oxunur. 7. Bəli, ilk öncə həmişə hər şey çətin olur. Sonra yavaş-yavaş hər şey asanlaşır. Allah həmişə asanlaşdırsın işlərinizi. Davam edək o zaman. 8. 8 bizdə olacaq. 8. 8. Aha, baxın, bu iki hərfi biz X kimi oxuyuruq. Bayaq dedik, Zex sözündə bizdə belə idi. Bu iki hərf birləşməsindən sonra S gələndə, onda biz bunu K kimi oxuyurduq. Amma belə, görürsünüz, CH-dan sonra T gəlib, yəni S deyil. Ona görə bunu X kimi oxuyuruq. 8. Yadınıza gəlsə biz keçmişdik. Misal üçün, mən Almanca necə idi? Ich. Yəni o X-ya yaxın səsdir. Burada da bunu belə deyirik. 8. Deməli, 7, 8-i deyəyin. 7 necədir? 7, 8, 8. Əla. 8. Davam edək. 9. 9 bizdə necə olacaq? 9. Bu iki hərf birləşməsini Almanca biz oy kimi oxuyuruq. 9. 9. Bunu bir yada saxlaya bilərsiniz. Misal üçün, Alman dilində avro Eurodur. Euro. Bu iki hərfi biz oy kimi oxuyuruq. Sözün 9 avro necə olacaq? 9 euro.
Əla. Davam edək. 10. 10 almanca olacaq. 10. 10. H hərfi ortada olanda biz elə bil onu oxumuruq. Ona görə burada elə bil biraz uzanma kimi olur. 10. İngilis dilində misal üçün 10 nədir? 10. Misal üçün baxın. Burada da Alman dilində bunu oxumuruq. Bu da tını da C tərəfindən dəyişirik. Bizdə olur 10. 10. Belə yadda saxlaya bilərsiniz. Əla, davam edək. 11. 11 bizdə olacaq. Elf. Baxın, 11-i elə görmək olur burada. Diqqətlə baxsanız. LF 11-ə bənzəyir. Deməli, LF olacaq bizdə 11-də. Elf. 11 necədir? Elf. Əla. 12-də də bizdə olacaq. 12. 12. Zwei sözü yadınıza gəlirsə, sıvı ilə başlayırdı. Zwei 2 idi bizdə. 12 də bizdə olacaq. 12. Əla. İndi siz deyin, 11 necədir? 11. 12. 12. Əla. Artıq siz 1-dən 12-yə qədər saya bilirsiniz. Bu böyük bir nailiyyətdir. Təbrik edirəm sizi. İndi gəlin necə sözünü öyrənək. Necə? Necə almanca olacaq? Belə. Wie. Wie. Baxın, bunu biz ilk kimi oxuyuruq. Wie. Necə? İndi gəlin get sözünü öyrənək. Get almanca olacaq. Spät. Spät. Burada baxın, s-dan sonra p gəlir deyənə onu biz ş kimi oxuyuruq. Deməli, s-dan sonra p gələndə biz onu alman dilində ş səsi kimi oxuyuruq. Ona görə bizdə olur ş. Buradakı hərfi də biz e kimi oxuyuruq. Olur bizdə spät. Gec. Saat sözünü öyrənək. Saat alman dilində qadın cinsidir. Ona görə baxın, burada güllər qoymuşam. Mən keçmişdim sizə. Öncəki dərsdə gül bizdə nə idi? Qadın cinsi idi. Die Blume. Saat da bizdə qadın cinsidir. Die Uhr. Saat alman dilində qadın cinsinə aiddir. Olacaq bizdə die Uhr müəyyən artikllə deyiriksə. Sadəcə saat sözü indi artiklsız deyirəm. Uhr olur bizdə. Uhr. Baxın, burada da H hərfi var. Onu ortada olanda 99% hallarda belə deyək, əksər hallarda oxumuruq. Ona görə bunu biz deyəcəyik. Uhr. R da burada A kimi olur. A-ya yaxın səs kimi olur. Bizdə olacaq saat. Uhr. Necə olacaq saat? Uhr. Əla, davam edək. Gəlin indi almanca saat neçədir ifadəsini öyrənək. Saat neçədir almanca? İki cür olur. Birinci, belə olacaq. Necə gecdir o? Wie spät ist es? Bir də bu formada var. Wie viel Uhr ist es? Deməli, gəlin birinci buna baxalım. Necə gecdir o? Misal üçün. Wie spät ist es? Wie spät ist es? Wie spät ist es? Belə də soruşurlar. Deməli, fil çox deməkdir. Wie viel necə çox? Bunu nə qədər kimi də demək olar? Nə qədər saatdır o? Wie viel Uhr ist es? Yəni, belə də soruşurlar. Birinci formada da olanda belə də soruşurlar. Demək, hər iki variantı almanlar işlədirlər, düzdür. Wie spät ist es daha çox işlənir. Gəlin indi almanca siz deyin. Saat neçədir? Hər iki variantı deyin. Wie spät ist es? Wie viel Uhr ist es? Əla. Davam edək. Digər praktik edəyin. Deməli, saat neçədir? Sualını soruşun və cavablandırın. Saata baxın və cavablandırın. Necə olacaq? Wie spät ist es? Es ist 12 Uhr. Saat 12'dir. Şimdi Alman belə deyir. Odur 12 saat. Sözbəsöz belə tərcümə etsək. Düzdür, burada S əslində o kimi tərcümə olunmur. Burada saxta mübtədadır, amma bu haqda sonra biz danışarıq. Hələlik bu S-ə o kimi mən deyim. Sizə də rahat olsun. Çünki siz hələ S-i o mənasında keçmişsiniz. Yəni sizə məhəlləyə keçmişəm hələ ki. Deməli, davam edəyin. Saat neçədir? Saat 11-dir. Almanca deyin. Wie viel Uhr ist es? Es ist 11
Uhr. Wie spät ist es? Es ist 10 Uhr. Əla, devam edək. Wie viel Uhr ist es? Es ist 9 Uhr. Wie spät ist es? Es ist 8 Uhr. Wie viel Uhr ist es? Es ist 7 Uhr. Wie spät ist es? Es ist 6 Uhr. Wie spät ist es də deyə bilərsiniz. İndi burada wie viel yazmışam mən. Onda gəlin bu variantı deyək. Saat neçədir? Wie viel Uhr ist es? Es ist 5 Uhr. Wie spät ist es? Es ist 4 Uhr. Es ist 4 Uhr. Wie viel Uhr ist es? Es ist 3 Uhr. Wie spät ist es? Es ist 2 Uhr. Wie spät ist es? Hə. Baxın, burada bir nüans var. Bunu sadəcə əzbərləmək lazımdır. Çünki almanlar belə deyir. Normalda belə deyək. Saat 1'dir. Yəni burada rəqəmləri deməlisiniz. Onda 1 də bizdə einsdir. Amma Alman elə demir. Alman ein deyir. Uva da qadın cinsidir. Normalda misal üçün bir saat sözünü demək istəyiriksə, onda belə deyirik, aynı uva. Amma orada bizdə saat cihaz kimi nəzərdə tutulur. Bir daha təkrar edirəm. Cihaz kimi bir saat demək istəyirsinizsə, onda biz deyirik aynı uva. Çünki uva bizdə qadın cinsidir. Amma zamanı deyərkən saat 1'dir deyiriksə, orada baxın bu form olacaq. Ein uva. Yaddan çıxmasın, bu nüansa fikir verək. Gəlin belə bir cümləni siz almanca deməyə çalışın. Deyin ki, mənim bir saatım var və saat 1'dir. Əla. Ich habe eine Uhr und es ist 1 Uhr. Baxın, saatı deyən zaman biz burada 1 Uhr deyirik. Yəni, vaxtı göstərmək üçün 1 Uhr deyirik. Amma cihaz olaraq biz saat deyəndə saat qadın cinsi olduğu üçün biz burada cinsə görə qeyri-müəyyən artikl uzlaşdırırıq. Ona görə bizdə olacaq aynı Uhr. Deməli, mən sahibəm bir saata, yəni mənim bir saatım var. Ich habe eine Uhr und es ist 1 Uhr və saat 1. Əla. Dərsimiz burada bitdi. O bir dərslərdə görüşmək üzrə. Sağ olun. Allah'a emanet.